Bu gecə saat 3 radələrində Şəkinin aşağı göyünü kəndi ərazisində yol nəqliyyat hadisəsi qeydə alınıb. Hadisənin nəticəsində xəsarət alınan olmasa da avtomobilə ziyan dəyib. Belə ki, qəza zamanı Şəkinin aşağı göyünü kənd sakini Sultanov Tariyel Mahmudoğlu idarə etdiyi 10UZ276 dövlət nömrə nişanlı Mercedes markalı avtomobillə şəhər istiqamətində hərəkətdə olarkən qəfildən idarəetməni itirib və avtomobili 10 metr hündürlükdən aşırıb. Xoşbəxtlikdən hadisə zamanı xəsarət alan olmayıb. İlkin ehtimallara görə hadisəyə səbəb yuxusuzluq və idarəetmənin itirilməsi olub. Faktla əlaqədar Şəki şəhər rayon polis şöbəsində araşdırmalar aparılır.